Ben sizinle çok tatlı bir şirniyatın reseptini bölüşmek istedim. Aziz örmətli hanımlar, evde düğü varsa bir neçə tel zəfəran ve sözsüz ki bir qədər şirniyat ve badam bəli, varsa yoxdursa elde eləmək olar sözsüz ki ve size çok tatlı bir İran şirniyatın reseptini danışacak, bu reseptinden danışacak, bölüşecek. Odur ki Ayşem Rüstemov indi deyəcək ve həmin bu şirniyatı siz hazırlayıb desert kimi öz ailə üzvlərinizin ve sevgilərinizin karşısına koya bilirsiniz. Nuş olsun. Kotletini yiyip üstündən yaxşı bir çay içmək istəyirsinizsə, bu da bizdən sizə heç dadmadığınız şirniyat resepti. Şölə zard adlanan bu şirniyat İran mətbəxinin ən məşhur təamlarındandır. Həm çox ucuz başa gəlir, həm də çox ləzzətlidir. İnanmayanlar sınaya bilər. Beləliklə, bir stəkan yumru düyünü 4 stəkan suda isladın. Buzköp 1 stəkan gülab tökün və 4-5 saat saxlayın. 1 stəkan badamı da yenə bir kənarda suya qoyun. 3 saat qaldıqdan sonra onun qabığı asanca soyulacaq. Sonra bu badamları gördüyünüz şəkildə xırda-xırda doğrayın. İran mətbəxinin vazgeçilməz ədvası zəfəransız şölə zard olmaz. Ona görə də bir çay qaşığı quru zəfəranı yarım stəkan qaynar suda dəmləyin. İndi ingredientləri bişirə bilərik. Boş qazana ilk olaraq öz suyu ilə birlikdə düyünü tökün. Sonra bura 2 stəkan şəkər tozu əlavə edin. Biraz qarışdırın. İstiyə düşəndə zəfəranı tökün və qarışdırmağa davam edin. Qaynamağa az qalmış badamları əlavə edin və qatı həlim alınana dək qarışdırmağa davam edin. Budur, ləzzətli şirniyyatımız hazırdır. Darçın və badamlarla bəziyə bilərsiniz. Nuş olsun!